Sudanın Səhiyyə naziri Haşam Muhammed İbrahim yağışlı mövsümün başlaması ilə yayılan vəba epidemiyası səbəbindən 22 nəfərin öldüyünü açıqlayıb. Nazir hazırda yoluxanların sayının 354-ə çatdığını bildirib. Cənab İbrahim xəstəliklə mübarizə aparmaqla yanaşı əhalinin içməli su ilə təmin etmək üçün müvafiq orqanlarla əlaqə saxladığını bildirib. Sudan rəsmiləri vəba peyvəndi ilə bağlı dəstək üçün Ümumdünya Səhiyyə Təşkilatına müraciət edib. Nazir İbrahim dövlət orqanlarını epidemiyalarla mübarizə üçün gücləndirilmiş iş rejiminə keçməyə çağırıb. Əhalidən isə ətraf mühitin təmizliyinə riayət etməyi və gigiyenik qaydalara diqqət edilməsini xahiş edib. Müharibənin davam etdiyi və səhiyyə sisteminin effektiv işləmədiyi Sudanda epidemik xəstəliklərin yayılması insanların həyatını çətinləşdirir.